Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tərtər rayonunun azad olunmuş ərazisində yerləşən Azərbaycan ordusunun bölmələrindən birinin hərbi qulluqçusu Əsgər Niftəliyev Novruzəli Eldəniz oğlu Afrinin ikisi minaya düşərək şəhid olub. Günün xəbərləri xəbər verir ki, bu barədə reportun sorğusuna cavab olaraq Müdafiə Nazirliyindən bildirilib. Faktla bağlı araşdırma aparılır.